Salam. Minçə çevir Dövlət Universitetinin İqtisadiyyat Kafedrasının müəllimi Ələsgər Musayev. Bu gün bank şifərinə üzrə növbəti 7-ci mövzumuz Qamirsiya banklarının riskləri adlanır. Mövzu plan üzrə aşağıdakılardan ibarətdir. 1. Bank fəaliyyətində risklər və onun təsnifatı. 2. Risklərin idarə edilməsi, 3 risklərin müəyyənləşdirilməsi, qiymətləndirilməsi və tənzimlənməsi. Bank fəaliyyətində risklər və onun təsnifatı. Risk anlayışı dedikdə risk hər hansı gözlənilən və ya gözlənilməyən hadsənin baş verəcəyi təqdirdə planlaşdırılan nəticələrdən kənarlaşmadır. O cümlədən bank riski dedikdə buna kredit institutları tərəfindən həyata keçirilən bank, demək, əməliyyatlarının xüsusiyyətlərindən əmələ gələn təhlükəli itkilər başa düşülür. Bildiyimiz kimi bank fəaliyyəti pullarla əlaqədar bir fəaliyyətdir. Bankın məhsulları və xidmətləri pul xarakterlidir. Və deməli bank nəqd nağd və naqdsız formalarda tədiyə dövriyyələrini idarə edən iqtisadi pul kredit institutu kimi deməli fəaliyyət göstərir. Bu isə bank fəaliyyətinin Deməli, riski bir e, deməli fəaliyyət növü olmasından xəbər verir. Riskin qəbul edilməsi bankçılığın mantiqi əsasıdır. Belə ki, banklar risk qəbul etməklə mənfəət əldə edirlər, pul qazanırlar. Lakin eyni zamanda e, deməli, qeyd etmək lazımdır ki, banklar riski, demə qəbul edilmiş riski idarə etməməkdə və yaxud deməli həmin riskin əvəzini almamaqda isə itkiyə məruz qalırlar. Yəni pul itirirlər. Bu baxımdan iqtisadi münasibətlərin subyektləri olan tələb və təklif münasibətləri və dəyər nisbəti münasibətlərinə əməl edilməsi böyük əhəmiyyət kəsb edir. Əsas impaqt fəaliyyətində deməli risklərin aşağıdakı növləri fərqləndirilir. Bunlar bazar riski, kredit riski, likvidlik riski və əməliyyat riskidir. Bazar riski dedikdə, deməli bu faiz dərəcəsi, xarici valyuta məzənnəsi və kapitalın qiymətlərindəki enib qalxmaları nəticəsində bank aktivinin dəyərinin Bazar dəyərinin dəyişməsindən itkiyə səbəb ola bilən ehtimaldır. Bazar riski də öz növbəsində, deməli, aşağıdakı növlərə bölünür, aşağı kimi təsnimləşdirilir. Bunlar faiz dərəcəsi riskidir, xarici valyuta riskidir, kapital riski və əmtəə mal riskidir. Faiz dərəcəsi riski dedikdə, bu faiz dərəcəsinin dəyişməsi nəticəsində yaranan risqdir. Bu risk, e, deməli, mənbəyi ilk növbədə faiz gətirən deməli maliyyə alətlərinə təsir edir. Xarici valyuta riski isə xarici, deməli, xarici valyuta məzənnələrindəki dəyişikliklər nəticəsində yaranan risqdir. Bu risk mənbəyi xarici valyutada yerləşən alətlərin portfelinə, deməli, təsir edir. Həmçinin, deməli, e, ticarət əməliyyatları müxtəlif valyutada aparıldıqdan sonra, e, qiymətləndirmə uçotu və hesabatları yerli e, valyutaya çevrildikdə, deməli, bankın ümumi portfeli xarici, deməli, valyuta riskinə məruz qala bilər. MT növbəti üçüncü kapital riski dedikdə bu kapitalın və digər bazar qiymətli kağızların qiymətindəki demə dəyişikliklərə görə yaranan riskdir. MT mal riski isə MT mal qiymətlərindəki qiymətlərindəki dəyişikliklərə görə yaranan risk olub. Bu riskin də mənbəyinə bu riskin də mənbəyinin təsir göstərdiyi portfeldir. Faktiki əmtəələrdən, məsələn, qızıldan ə, və ya əmtək futures və forwardlar forward müqavilələrindən, deməli ə, ibarət ola bilər. Futures ə, və forward əməliyyatları dedikdə, ümumiyyətlə futures əməliyyatları, deməli, biz bunu gələcəkdə bankların investisiya əməliyyatları ə, mövzusunda da bir daha qayıdacağıq. Ancaq bildirmək istəyirəm ki, ya futures əməliyyatları dedikdə, yəni müəyyən ə, bir müddət Ərzində satıcı ilə alıcı arasında əvvəlcədən müəyyən edilmiş, deməli, məzənnə ilə bağlanmış müqavilələrdir ki, hansı ki, o müqavilələrdə müəyyən bir müddətdən sonra deməli, əvvəlcədən şərtləşdirilmiş qiymətlə satdığını və alıcı, alıcının götürdüyü götürdüyü öhdəliklərdir bəs bu deməkdir ki, yəni tutaq ki, 1 2 ay 3 ay müddətinə əvvəlcədən, deməli, müqavilə bağlanır satıcı ilə alıcı arasında. Və burada da və, və həmin o əmtəə qiymətlərinin də alış-satış qiymətləri əvvəlcədən, deməli, mövcud məzənnə ilə deməli müqavilədə təsbit olunur. Yəni 3 aydan sonra Həmin əmtə mal qi razlaşmış qiymətlər qiymətdə məsələn qiymətdə dəyişiklik baş versə də əvvəlki deməli qiymətlə alınış satığa həyata keçirilməlidir və bunun da nəticə yəni bunu bununla bazarda deməli əmtə mal qiymətlərindəki həmin dəyişiklik deməli həm həmin dövrdə yəni o 3 aydan sonra keçirilən deməli müqavilədə Ə, nəzərdə tutulan əməliyyat yerinə yetirlərkən yəni itkiyə ə, ə, məruz qala bilər. İkinci kredit deməli risqdir. Kredit riski bu deməli aktivin dəyərinin itməsinə ə, və yaxud dəyərsizə düşməsinə səbəb olan borc alanın maliyyə vəziyyətinin deməli pisləşməsi kimi hadisədən yaranan zərər riskidir. Daha doğrusu zərər ehtimalıdır. Ümumiyyətlə hər bir bankda kreditlərin, kredit risklərinin idarə olunması üçün yəni kredit partverinin nəzarət olunması üçün risklərin idarə edilməsi komitəsi yaxud risklər idarə etməsi departamenti deməli fəaliyyət göstərir. Və bu kredit risklərinin idarə olunmasında da əsas məqsəd, o qeyd etdiyimiz kimi, kredit riskinə məruz qalan deməli alətlərin, yəni kreditlərin kredit atlanının vaxtında aradan qaldırmaq, sonra kredit riski təhlükəsini Məqbul parametr daxilində saxlamaq, sonra bank aktivlərinin sağlamlığını qorumaq və onlardan əldə olunacaq demə gəlirlərin itkiləri örtəcəyini təmin, örtəcəyini təmin etməkdən ibarətdir. Ümumiyyətlə, deməli, risklərin idarə edilməsi departamenti kreditlərin idarə olunmasında Deməli, aşağıdakı sadradığımız funksiyaları yerinə yetirir. Bir neçə funksiyaları yerinə yetirir. O cümlədən, deməli, onlar ə, müştəri ilə bağlanmış kredit müqaviləsinə uyğun olaraq əks tərəfin, yəni müştərinin ə, krediti sahibinin daha doğrusu kredit sahibinə nəzərdə tutulmuş şərtlərin ə, deməli riayət edilməsinə nəzarət etməlidirlər. İkinci, mütəmadi olaraq demə müştərinin fəaliyyətindəki dəyişiklikləri e, qiymətləndirmək üçün onlarla görüşlər e, təşkil etməlidirlər. Sonra davamlı olaraq e, deməli kreditin yalnız kredit sazişə, yəni kredit müqaviləsində göstərilən məqsədlərə istifadə olunmasını deməli yerdə yoxlamalıdırlar. Sonra mövcud olan e, bütün məlumatlardan istifadə etməklə həm müştərinin həm də onun zəmanətçilərinin deməli maliyyə vəziyyətlərini nəzarətdə saxlamalıdılar. Lazım gəldikdə vaxtı ötmüş kreditlərla bağlı müvafiq proseduraları həyata keçirməlidilər. Yəni tutaq ki, vaxtı keçmiş deməli kredit kreditin qaytarılması artıq geri alınması alın alınmasına əminlik yaranırsa bu zaman ilk növbədə müştəri ilə ə, deməli danışığız danışıq yolu ilə bu həll olunmalıdır. Yəni ə, tutaq ki, girov qoyulmuş əmlakın reallaşə olunması, əgər razı ə, ə, razılıq əldə olunmasa onda digər prosedura, yəni mə məsələ məhkəmə müstəfisində ə, deməli həmin əmlakın hərrat yolu ilə satılması və digər bax bu cür prosedurlar həyata keçirilməlidir. 3-cü deməli likvidlik riskidir. E, likvidlik riski bu bankın deməli aktivində olan e, artımı maliyyələşdirə bilməməsi və öz öhdəliklərini vaxtı-vaxtında yerinə yetirməməsi e, nəticəsində yaranan risqdir. Likvidlik riskinin e, əsasən deməli 3 növ 3 e, növü e, vardır. Deməli bunlar 1 sə müddətli nağd vəsaitlərə olan tələbatı yerinə yetirmək üçün kifayət qədər nağd pul və qiymətli kağızların saxlaya bilməməsi, sonra ikinci əlavə mənbə mənbələşmə mənbə əlavə maliyyə mənbələrinin əldə edə bilməməsi, üçüncü bazar mövqeyinin deməli bağlayıb yaxud ləğv edə bilməməsidir. Nəhət 4-cü, deməli, ə, ə, risk növü əməliyyat riski riskidir. Bu əməliyyat riski dedikdə, demə bu qeyri-adekvat və ya qhorsuzluqla nəticələnmiş daxili mənbələrdən, insanlardan və ya sistemlərdən yaxud demək kənar hadisələrin baş verməsi zamanı yaranan riskdir. Bu risk növü Deməli bütün bandlar üçün ə, xarakterik olan bir ə, deməli risk riskdir. Ə, qeyd etmək istəyirəm ki, əməliyyat riskinin də özünün də ə, deməli müxtəlif növləri var. Yəni ə, məsəl üçün informasiya texnologiyaları ilə bağlı risklər, sonra insan resurslarının idarə edilməsilə bağlı, bağlı risklər, idarəetmə ilə bağlı risklər və sair deməli deməli növlərə bölünür. Ümumiyyətlə ə, hər bir, ə, deməli, bankda əməliyyat riskinin, əməliyyat riskinin müəyyənləşdirilməsi, qiymətləndirilməsi, nəzarət olunması ə, və yoxlanılması üçün müəyyən proseduralar həyata keçirilir. Bu proseduralar əsasən, ə, ə, əsasən, deməli, iki istiqamətdə aparılır. Deməli, birinci bankın özünün və onun qarşılaşdıq qarşılaşdığı risklərin qiymətləndirilməsidir. İkinci, deməli bank öz əməliyyatlarının və fəaliyyətinin, deməli potensial əməliyyat risklərinə həssaslığını qiymətləndirməlidir. Qeyd etdiyimiz kimi, deməli bu risklərin idarə olunması hər bir banklarda yaradılan, banklarda fəaliyyət göstərən bankların deməli risklərin idarə edilməsi departamenti departamenti deməli fəaliyyət göstərir. 2-ci plan üzrə deməli risklərin idarə edilməsi. Deməli risklərin idarə edilməsi dedikdə bu bankın deməli fəaliyyətinə xas olan risklərin müəyyən edilməsi, qiymətləndirilməsi Onlar barədə hesabatların hazırlanması, məqbul risk limitlərinin müəyyən edilməsi vasitəsilə onlara nəzarət edilməsi və riskli, risklərin risklərin azaldılması deməkdir. Risklərin ümumiyyətlə idarə edilməsinin əsas məqsədi risklərin azaldılması üçün istifadə olunan üsulları təyin etməkdən ibarətdir. hər bir bankda deməli hər bir bankda onun əməliyyatlarının deməli növlərinə, həcminə, fəaliyyət xüsusiyyətlərinə və mühitinə, mürəkkəbliyinə və üzləşdiyi deməli risklərə risklərin idarə edilməsinin sistem yaradılmalıdır. Deməli, risklərin idarə edilməsi sistemi meta banklarda riskləri idarə etməsi sistemi qurarkən əsasən ə, aşağıdakılar nəzərə alınır. Deməli, bunlar ə, bunlar aşağıdakılar. Bankların ə, deməli missiyası, strateji və taktik hədəfləri, bankın əməliyyat və fəaliyyət növləri bankın menecment və əməliyyat prosesləri, sonra bank daxili təşkilati struktur, sonra daxili, xarici və tənzimləyici mühit, böhran vəziyyətində bankın dəstəklənməsi tədbirləri. Ümumiyyətlə banklarda risklərin idarə edilməsi sistemini sistemi qurarkən maraqlar dairəsinin Da, e, deməli, yaran maraqlar dairəsində demə münaqişələrin yaranmaması üçün e, risklərin e, idarə edilm edilməsi zamanı yaradılan hər bir strukturun dəqiq səlahiyyət bölgüsü e, deməli müəyyən edilməlidir. Risklərin idarə edilməsi sistemi əsasən 3 elementdən ibarətdir. Bunlar Deməli, risklərin idarə edilməsinin təşkili strukturudur. 2. Risklərin idarə edilməsi siyasətidir və risklərin idarə edilməsi qaydalarıdır. Hər bir bank ə, bankda deməli, hər bir bank öz fəaliyyətini qurarkən mütləq ə, bu risklərin idarə edilməsi üzrə səlahiyyətlər və onlarla əlaqədar operativ qərarların qəbul edilməsi, deməli, Bankın müşahidə şurası tərəfindən şurasından başlanır və yuxarıdan aşağı hər bir iqtisad sahəsi üzrə deməli həvalə edilir. Risklərin idarə edilməsi siyasə, siyasəti dedikdə, deməli hər bir bankda hər bir bank ümumi strategiyasını nəzərə almaqla risklərin idarə edilməsi üzrə bankın məqsədlərini və əsas prinsiplərini əks etdirən risklərin idarə edilməsi siyasəti siyasətini yazılı sənəd formasında müəyyən etməlidir. Risklərin idarə edilməsi qaydaları isə qaydalar dedikdə bu bankların deməli riskləri idarə edilməsi prosesinin həyata keçirilməsi istiqamətində riayət edilməli olan prosedurlarla rənd tam aydın eee müəyyən edən risklərin idarə edilməsi demək qaydaları işlənib hazırlanmalıdır. Bu qaydalar risklərin idarə edilməsi e, prosesini tənzimləməli və bankların bankın e, riskləri idarə edilməsi siyasətinin həyata keçirilməsi zamanı rəhbər tutulmalıdır. Risklərin müəyyənləşdirilməsi, qiymətləndirilməsi və tənzimlənməsi. Banklarda risklərin, deməli, müəyyənləşdirilməsi, deməli, əsasən aşağıdakı 4 metod üzrə həyata keçirilir. Bunlar adlanır: risklərin təhlili cədvəli, sorğular, empirik, deməli, təhlillər və ssenari, ssenari təhlilləri. Risk təhlili cədvəl dedikdə, deməli ə, hər bir bankda ə, hər bir bank öz fəaliyyətində deməli hər bir əməliyyat ə, bölməsinin izləş üzləşdiyi deməli risklər haqqında ətraflı məlumatlar hazırlamalıdırlar. Da bu ə, bu məlumatları Deməli, ə, hazırlayaraq səlahətləşdirməlidirlər. Bu bankın, deməli, məruz qala biləcəyi itkiləri və bankda zəif sahələri aşkar etməyə və sonrakı idarəetmə fəaliyyətinin üstünlük dərəcəsinə görə sıralamağa, deməli, kömək edir. Sorğular ə, deməli metodu isə vasitəsilə əsasən bankda Demək, çətin müəyyən olunan müxtəlif risklərin aşkarlanması üçün deməli istifadə olunur. Bu bu metodun hazırlanması zamanı bir sıra psixoloji və statistik amillər də nəzərə alınmalıdır. Empirik təhlillər dedikdə isə deməli bu bu bank riskinin müəyyənləşdirilməsi üçün Empirik məlumatlar, yəni daxili və kənar bankların təcrübələrinə və itki məlumatlarına əsasən mütəmadi olaraq təhlillər aparılmalıdır. Ssenar demli təhlilləri təhlilləri isə ə, deməli banklar ssenar təhlilləri ə, həyata keçirərkən bunlar müxtəlif ssenarla təhlilin nəticəsində ə, deməli risklərin müəyyən edilməsidir. Sinari təhlilləri hər bir risk kateqoriyası üzrə ən azı ayda 1 dəfə aparılmalıdır. Risklərin qiymətləndirilməsi risklərin müəyyənləşdirilməsi prosesində əldə olunan nəticələr əsasında həyata keçirilir. Bu zaman kəmiyyət və keyfiyyət göstəricilərinin təhlili əsasında bankın risk götürmə qabiliyyəti müəyyən edilir və risk səviyyəsi qiymətləndirilir. Bankın risk səviyyəsinin qiymətləndirilməsi həm keyfiyyət, deməli, qiymət göstəricilərinə uyğun olaraq qiymətləndirilmə, həm də həm kəmi, həm də kəmiyyət, deməli, göstəricilər nəzərə alınmaqla, deməli, risklərin dərəcəsi müəyyənləşdirilir. Keyfiyyət deməli qiymətləndirilməsi riskin amilinə ə, qiymətləndirilməsi riskin amilinə ə, amillərinə əsasən müəyyənləşdirilən deməli risk mənbələrinin və potensial risk sahələrinin qiymətləndirilməsi ə, qiymətləndirilməsi deməkdir. Kəmiyyət qiymətləndirilməsi isə risk, ə, risk ə, risklərin rəqəmsal olaraq ölçülməsidir. Ümumiyyətlə risk qiymətləndirilməsi zamanı istifadə olunan bütün rəqəmsal modellər əks əlaqə prinsipinə uyğun həyata keçirilməlidir. Belə ki, əks yoxlama prosesində ehtimal olunan nəticələri faktiki nəticələrlə müqayisə etməklə demək tətbiq olunan modelin adekvatlığını müəyyən etmək mümkün olur. Bu mərhələ bankın deməli risklə qorunmaq məqsədi ilə istifadə edilən metodları, özündə birləşdirilmiş risklərin deməli idarə edilməsi proseslə prosesinin tərkib hissəsidir. Mövzu barədə bu qədər. Sağ olun.